Uzun illərdən bəri hər birimizin qohum evliliklərinin şahidi oluruq. Bu cür evlilikler isə bəzi hallarda xəstə uşaqların dünyaya gəlməsinə səbəbdir. Bu barədə Səhiyyə televiziyasında yayımlanan STV Xəbər xüsusi buraxılışının qonağı Profesör Aytən Məmmədbəyli danışıb. Bizdə Azərbaycanda yaxın qohum evliliyi halları vardır, davam eləyirdi və indi də rast gəlinir. Çox təəssüf, çox təəssüf. Və biz hətta bəzi regional, bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən yapışıb deyə bilərəm. Bəli, nəsildən nəslə ötürülür. Çox təəssüf. Və məsələn, hardasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki, bu xəstəliklər çox ağırdır, progressivləşəndir və əsasən müalicə olunmayan. Dövlət qanunvericiliyinə əsasən nikahdan öncə evlənən tərəflər tibbi müalicədən keçməlidir. Lakin bəzən bu müalicələr müxtəlif xəstəliklərin aşkar olunmasına yetərli deyil. Bunu da deyə mütəxəssis bildirib. Nikah öncəsi yalnız bəzi xəstəliklərin skriningi keçirir. Yalnız bəzi xəstəliklər. Amma çoxu qalır qıraqda və yalnız uşaq olandan sonra və bir dənə də yaralı məsələ, yaralı məqam ondan ibarətdir ki, bəzi valideynlər vaxtında həkimə müraciət etmir. Bir uşağı tələf olur, təkrar hamilə qalır, başa düşmür ki, bu təkrarlana bilər və təkrarlanır. Hətta elə ailələr var ki, qohum evliliyi səbəbindən övladlarının üçü də eyni ağır genetik xəstəliyi daşıyır, deyə professor qeyd edib.